Bu barədə sosial media fəalları məlumat yayıb. Məlumatda avqustun 28-ci ata evində saxlanılaraq naməlum yerə aparılan fəalın həbs səbəbləri barədə heç bir açıqlama verilməyib. Qeyd edək ki, bir müddət bundan öncə mayın 19-da yarımçıq saxlanılan Traktor Persepolis futbol komandalarının qarşılaşmasından sonra Təbrizdə həbslər həyata keçirilib və Rəhim Pənahiyən də saxlanılıb.